eğer onu belə deyək de, işini yarımçıq saxlamağa stop versək ki, bəsdir, bu qədər elədin, daha getmirsən də, bacarmadın, onda motivasiya daha da aşağı düşəcək və özünə inamı itirəcək şagird. Ona görə biz neyin edirik? Tapşırıqda qalır saxlamağına, qalmağına və məqsədə doğru işləməyinə kömək eləyirik ki, sən yəni davam eləməlisən. Tələbələrə yaratmaq imkanı verilməsi, özünü dərk etmə və onların hazırki emosional vəziyyətləri haqqında düşüncələrini artıra bilər. Yəni yaratma. Deməli biz hətta vikliti olan bir müəllim bahsede yarattığını belə orada rahat paylaşa biləcək. Düşünməyəcək ki, görürsən bunu vikliti apara bilərəm yoxsa yox. Tapşırıq kimi göndərə bilərik mi? Bəli. Əgər sizin Classroom'unuz varsa Google Classroom və yaxud da ki Microsoft komandası, biz rahatlıqla bunu Teams'də tapşırıq kimi qoya bilirik, panelimizə yerləşdirə bilirik. Eləcə də Google Classroom, yəni hər ikisində, həm Google'da, həm Microsoft'da siniflərə tapşırıq kimi göndərə bilirik. Daha sonra nə var? Hansı imkanlar sağlayır bizim üçün? Müzakirə və əlaqə üçün təhlükəsiz yerlər yaradın. Məsələn, görürsünüz, biz bugün harada görüşmüşük? Teams'də görüşmüşük, müzakirə edirik, nəsə öyrənirik, düzdürmü? Biz orada da öyrənə bilərik, sinif müzakirəsini dəstəkləyir. Da olsa mənə bəs eləyir buradan. Yoxdur, bir dənə də seçimi əlavə edək. Choose 4, 5 qoyaq bura. 5 yazaq bura. Aha, 5. 4, 5. Problem deyəsən bunda da, bunu da çıxardaq. 4, yoxdur, 5. Deməli, testi qoyduq, şagird özü işləyəndə ona bu dairələr daha rəngli görünəcək və onu işləyəcək. Görürsünüz, bura artıq o yüklənir. İndi müəllimlər, mən sizə belə bir şey, idarə etmə panelinizə qayıdın. Görürsünüz, baxın, mən nə yazıram? Burada nə yazılıb? Bunu sizin üzərinə vuran, başınızın üzərinə. Başınız mənə gətirir öz idarə etməmə. Baxın, mənim burada bir nişanım var, nişan. Bayaq dedik ki, bəzilər var. Bəzilər nədir? Mən neçə dənə bansi düzəltmişəmsə, deməli, burada onları göstərir mənə. Baxın, deyir ki, sənin nailiyyətlərin, bax, burada bu qədərdir. Bu oldu, resurslar buradadır. Bansiyə baxanda, baxın, yaşıl olan hissə bansi deyəm mən. Bəs sonra nə görür? Uşaq dərslər hissəsinə girəndə dərsləri görünür. Baxır ki, hazırlıq qrupuna onu müəllim daxil edib. Onun da kodu budur. Və şagirddə belə görünəcək. Lövhələr isə necədir lövhələr? Bax, tapşırıqlar da belədir. Bir dəqiqə tapşırığa da qayıdaq. Bax, şagird tapşırığı vuranda onda belə görünür. Deyir tapşırıq, müəllim bir dənə tapşırıq atdı. Bitmə tarixi budur, 8-də bitir. Hələ başlamamışam. Yəni, vəziyyətim də budur ki, mən başlamamışam. Aydın oldu. Sinif yazılmır, çünki sinif yoxdur, hazırlıq adından da qrup. Ona görə bax, şagirddə də belə görünür. Şagird də onu elə işləyir. Mən indi qayıdıram həmin hissəyə, müəllimlər. Baxın, şagirdləri dedik. Sonra tapşırıq əlavə eləmək istəyirsiniz. Deyirsiniz ki, ya 8C sinifindəyəm. Qoy, mən qayıdım digərinə. Yoxsa hamısı, görürsünüz, hamısını görün, hazırlıq. Qayıdırım bura və hazırlığı əlavə edirəm ki, digər şagirdləri narahat eləməyim də, elə bilərlər nəsə atmışam onlara, ona görə oraya girmirəm. Gəlirəm bura, buradakı məsələn tapşırıq əlavə edin. Görürsünüz, tapşırıq, aha, mən bura vuranda artıq deyir, nə əlavə edirsən? Tapşırığın başlığını yaz, nə əlavə edirsən, materialını bura qoy. Baxın, burada deyir, tələbələrdən bəzi təqdim etmələr tələb olunur mu? İstəmirsinizsə təqdim eləsin. Sadəcə məlumat göndərmisən ona, onda bunu bağlayırsınız. Deyirsiniz ki, siz heç nə göndərməyəcəksiniz. Və yaxud da baxın bu hissəyə, bütün tələbələr qəbul et, kim istəyirsiniz? Bax, mən istəyirəm ki, mən istəyirəm ki, ancaq bunlara geçsin, Təranə ilə Nuraya geçsin. Söv, başqa heç kim istəmirəm, bitdi. Söv. Bütün tələbələr olmadı. Görürsünüz, yarısı silindi. Deməli, mən iki nəfərə göndərmək istəyirəm bu materialı. Bitmə tarixini buraya yazırsınız, başlama tarixini buraya yazırsınız. Tam ki, bir material əlavə edək. Baxaq görək, nə əlavə edək? Tam ki, kart ziyarəti, burada bir vizitka var, bunu istəmirəm, yuxarıya qaydıram. Twitterdir, sonra bu da bizim Google Classroom'umuzdur, Pinterest, LinkedIn və Teams'də.
Rahatlıkla biz bu 6 dənə sosial şəbəkədə paylaşa bilərik. Hətta belə deyim də, burada Instagram yoxdur, amma Instagramda belə Basi var. Ora girib paylaşım edə bilərsiniz. Download deyib bunu öz kompüterinizə PDF şəklində belə yükləyə bilərsiniz. Məsələn, mən bunu qururum. Artıq mənə verəcək. Onu yükleme prosesi gedir müəllimlər. Həmin bunu mən PNG şəklində de yükləyə bilərəm, PDF şəklində de yükləyə bilərəm. Baxın, Open PDF. Artıq PDF şəklində elədi, deyir müəllimə PDF elədim. Gördünüz?